Sabirabad sakininin evindən silah-sursat aşkarlanıb. Rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri tədbirlər zamanı rayonun Surra kənd sakini əvvəllər qəsdən sağlamlığa ağır zərər vurmaya görə məhkum olunan Seyid Nəsir Əhmədov saxlanılıb. Onun yaşadığı ünvana keçirilən baxış zamanı kustar üsulla hazırlanan tapança, qələm tapança, lüləsi və qundağı kəsilmiş ov silahı, süngü bıçaq və 71 müxtəlif çaplı patron aşkarlanaraq götürülüb. Faktla bağlı Sabirabad rayon polis şöbəsinin istintak bölməsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Qabaz nərdə olmuşdu, tapıntı, nə bilim, belə həvəskar kimi. Patronlar var, nə bilim, abrez var, samadil tapança var, köhnədən, bıçaqlar var, belə bir şey, xəncər var. Özümə məxsusdur, əməliyyatçılar gəlib, özüm təyə, öz gözümdə olaraq təqdim edəmişəm.